Azərbaycan şəxsiyyətinə salam. Sərtləşdirilmiş xüsusi karantin rejimi çərçivəsində bir sıra məhdudiyyətlər aradan qaldırıldı. Bu, müsbət məqamdır. Təbii ki, bəs yoluxmalarla bağlı rəqəmlərin aşağı düşməsi belə addım atmağa icazə verir. Digər tərəfdən, məhz bugünə sərtləşdirilmiş karantin rejiminin yumuşaldılması nəzərdə tutulmuşdur. Deməli, istənilən hesabatlar və yoluxmaların da aşağı düşməsi üst-üstə düşdü. Əla. Amma digər tərəfdə nəzərə almaq lazımdır ki, bu yumuşaldılmalar bizə müsbət nöqtəyi nəzərdən sərf edir. Amma ikinci tərəfdən nəzərə almaq lazımdır ki, növbəti dalğa ola bilər. Neynəməliyik? Bilirik neynəməliyik, amma yenə də hər bir halda bu məsələ ətrafında mütləq söhbət getməlidir. Millət vəkili Müşfiq Məmmədli bugün Real İntervidadır və Müşfiq müəllimlə bu nöqtəyi nəzərdən söhbət etmək niyyətim var. Müşfiq müəllim, hər vaxtınız xeyir. Hoş gördünüz. Həm millət vəkili və həm həkim kimi. Bugün mənim bizim söhbətimiz gedəcək. Müşfiq müəllim, bəlli məsələdir ki, bir sıra məhdudiyyətlər aradan qaldırdı. Amma bu ana qədər olan məqamlara nəzər salaq və bugündən sonra nələr baş verə bilər? Bu ana qədər olan məqama biz nəzər salsaq, biz koronavirusla, gözə görünməz düşmənlə apardığımız mübarizədəki effektivliyi müşahidə etmiş olarıq. Çünki digər dünya ölkələrini müqayisə etsək, bu pandemiya müddətində yoluxmaların intensivliyinə, dinamikasına, statistikasına fikir versək, Azərbaycanda təbii ki, yoluxmalar oldu, müəyyən çarpayların dolulması oldu, müəyyən problemlər meydana çıxdı insanların sağlamlıqla əlaqədar olaraq. Ancaq vaxtında hər zaman mən bu məsələyə daha çox önəm vermək istəyirəm və daha çox altını cızmaq istəyirəm ki, bizim situativ şəkildə yox, ölkə rəhbərliyinin, ölkədəki səhiyyə qurumlarının, o cümlədən pandemiya ilə mübarizə aparan qurumların bu prosesə strateji yanaşmasının çox önəmi oldu. Yəni, situativ yanaşmadan daha çox strateji yanaşma həm planlaşmada bizim irəlidə mümkün ola biləcək təhlükələrdən qorunmağımıza gətirib çıxardı, həm də bu prosesdə uğur qazanmağımıza gətirib çıxardı. İkinci məsələ ondan ibarətdir ki, aparılmış maarifləndirilmişik. İstər həm kütləvi informasiya vasitələri tərəfindən, həm müvafiq strukturlar tərəfindən aparılmış maarifləndirmə işində də biz ilk vaxtlar müəyyən bir problemlər yaşasaq da, amma sonradan insanlarımızın bu maarifləndirməklə yanaşı müsbət addımlara doğru düzgün istiqamət götürməsi və qoruma tədbirlərindən də onların düzgün istifadə etməsi bu əldə etdiyimiz çox müsbət nəticəyə nail olmamıza gətirib çıxardı. Ancaq təbii ki, biz statistik məlumatlar əsasdır. Statistik məlumatlar onu göstərir ki, hələ də bizdə yoluxma potensialı olan insan qruplarının sayı kifayət qədərdir. Mənim bir ortalama hesablamama görə 6 milyon insanımız bu risk qarşısındadır. O baxımdan biz yoluxmaların, əgər diqqətli olmasaq, yenidən bəzən artmasına müxtəlif dalğalar deyirlər. Amma mən intensivlik şəklində, intensivliyin artması fikri ilə daha çox razıyam. Biz bununla yenə qarşı-qarşıya qala bilərik. Bunun üçün hələ ki atacağımız addımlar qoruma tədbirlərinə indi riayət etdiyimiz kimi ciddi şəkildə riayət etməmizdir. Baxmayaraq ki, karantin tədbirləri yumşaldılmışdır. Karantin tədbirləri yumşaldılır və hər dəfə, artıq uzun müddətdir biz bu karantinin içində yaşayırıq və görürük ki, hər dəfə sərtləşdiriləndə reaksiyalar necə olur, yumşaldılanda reaksiya necə olur. Amma bu dəfə də yumşaldılmaya gedirik və getməliyik də, bəlli məsələdir. Yenə də mi insanların maskanı çıxartmaq, sosial məsafəni gözləməmək, higienik və dizinfeksiya edici vasitələrdən istifadə etməməyinin şahidi ola bilərikmi? Yoxsa artıq yavaş-yavaş bizim şuurumuzda, təhtəl şuurda o qalır ki, mütləq maska olmalı. Düzünü deyim, mən bugün səhər 25-i evdən çıxanda artıq daha çox maskasız görməyə başladım. Tamamilə doğru buyurursunuz. Bir məsələ bundan ibarət ki, biz faktlarla danışmalıyıq. Faktlarla danışdıqda hər bir şey daha aydın olur. Ətrafımızda öz sağlamlığına fikir verən, özünü qoruyan insanlarımızın yoluxmasının az olmasını və yaxud yoluxarkən, burada virus yükündə mühüm əhəmiyyəti vardır, yoluxarkən nisbətən xəstəliyi daha tez, xəstəliklə daha tez mübarizə aparıb ona qalib gəldiyinin və ağırlaşmanın olmamasını müşahidə edirik. Biz bunun üçün konkret olaraq insanlara da misal göstərə bilərik, konkret olaraq diqqətli yanaşmanın önəmini burada göstərə bilərik. İkinci məsələ ondan ibarətdir ki, Azərbaycan tətbiq etdiyi karantin rejimindəki, bax bu, bəzən sərtləşdirmələr, bəzən müəyyən addımların digər ölkələrə nisbətən daha sərt şəkildə artması bizim oponentlərimiz tərəfindən haqlı, bəzənsə haqsız olaraq müxtəlif istiqamətlərə yönəldilməyə çalışırdı. O, bəzi insanların öz fikirlərində
karantin tədbirlərinə qarşı sanki bir reaksiya verməsini başa düşmək olar. Yəni insanların o müəyyən məhdudiyyətləri olması baxımından. Ancaq biz bu nəticəyə baxdıqda və bundan öncəki müddətdə dövlət strukturlarımız davamlı şəkildə bəyan edirdi ki, biz bu tədbirlərimizi insanların sağlamlığını qorumaq üçün atırıq. Və nəticə nə oldu? Gəlin biz istər Avropa ölkələrinin bəzilərinə baxaq, istərsə də Latin Amerikasındakı ölkələrə baxaq, orada hansı faciələrlə üz-üzə qaldıq. Ancaq bizim ölkə rəhbərliyinin xəstəxanaların mobilizasiya olunması istiqamətində, yeni xəstəxanaların qurulması istiqamətində atdığı addımlar, sonradan bizim o karantin rejimindəki sərtləşdirilmələrə nəzarət edən orqanların atdığı addımların insanlarımızın sağlamlığının qorunmasında nə qədər önəmli olduğunu biz müşahidə etdik. Bizdə də yoluxmaların müəyyən bir sayı olsa da, ancaq digər ölkələrə nisbətən bu yoluxmaların sayı az oldu. Ölümlərin faizinə baxsaq, digər ölkələrlə müqayisədə çox fərqli oldu. Və bəzən bizə oponentlərimiz İsveç modelini, digər modelləri göstərirdilər ki, yəni yanaşmada daha yumşaq yanaşma müsbət effekt verə bilər və s. Ancaq İsveçin artıq öz əhalisindən üzr istəyərək yenidən müəyyən sərtləşdirmələri getməsi Azərbaycanın yanaşmasının çox düzgün olduğunu göstərdi. Bu baxımdan bizim üçün Cənab Prezidentin də qeyd etdiyi kimi, ən vacib məsələ insanlarımızın sağlamlığıdır. İnsanlarımızın sağlamlığını biz bu tədbirlər vasitəsindən qoruyuruq. Amma hər bir şəxsə də düşən öz vəzifəsi vardır. Yəni, qoruma tədbirləri 3 maddədən ibarətdir. Yəni, maska, məsafə və dezinfeksiya edici tədbirlər. Biz bunları edək, sonraki prosesdə artıq dövlətin addımları bunun üçün kifayətlidir. Ancaq biz bunları etməyərək, digər məsələlərə qarşı müəyyən bir fikirlər irəli sürəndə ən azından obyektiv olmuruq. Siyahıya baxıram, bəlli məsələ ki, bəbəxanalar, gözəlik salonlarının fəaliyyəti, kosmetik xidmətlər, ticarət obyektlərinin fəaliyyəti, muzey və sərgi zallarının fəaliyyəti, şəhər və rayon arası hərəkət. Bunların hamısına icazə verilir. Və avtomatik olaraq insanlara bir qayda olaraq ictimai yaşayış obyekti, kafe, çay evi, mollar, ticarət mərkəzlərinin fəaliyyətinin istisna olması narazıçılıq yaradır. Bir tərəfdən bəli, mən başa düşürəm ki, muzey və sərgi zalları işləməlidir, artıq məqam onu tələb edir. İstər müharibədə qalib gəlməyimiz bizi öz köklərimizə bağlayır və daha maraqlı olur ki, görəsə biz nə edək ki, müharibədə qalib gəlir, ona görə mütləq muzeyə getmək lazımdır. İkinci tərəfdən bəlli məsələdir ki, muzey həm də iqtisadi nöqtəyə nəzərdə orada çalışan insanlar üçün işləməsi sərfəlidir. İnsanlara məhz bu istiqamətdə nələri tövsiyə eləmək lazımdır ki, məhz həqiqətən də açılan obyektlərin fəaliyyəti və bağlı qalan obyektlərin fəaliyyətinin arasında fərqləri nə cür göstərmək olar ki? Bəli, ticarət obyekti bağlı qalmalıdır. Aydındır. Burada yenə də istər sərtləşdirmələr, istərsə də müəyyən yumşaldılmalarda mərhələli şəkildə addımlar atmaq daha müsbət nəticələr verir. Bunu həm dünya praktikası göstərir, həm də Azərbaycanın öz yanaşması göstərir ki, həqiqətən də mərhələli şəkildə yumşaldılmalara getdikdə həm insanlardakı müəyyən bir ajataj deyilən hər zaman bu bütün mərhələlərdə, bütün proseslərdə, bütün iqtisadi proseslərdə bu hər zaman özünü doğruldur. Yəni mərhələli şəkildə olduqda effekti daha yaxşı əldə edirik. İkinci məsələ ondan ibarət ki, təbii ki, biz iqtisadi aktivliyimizi bərpa etməliyik. Çünki iqtisadi aktivliyin bərpası ölkənin inkişafı üçün çox önəmlidir. Xüsusən müharibədən çıxmış və şanlı qələbələr əldə etmiş ölkənin böyük iqtisadi yüksəlişi də proqnozlaşdırılır. Və bu baxımdan biz təbii ki, iqtisadi baxımdan da bu açılımlara mərhələləri getməliyik. Ancaq sizin də qeyd etdiyiniz kimi, müəyyən əhali sıxlığının az olduğu yerlərin tədricən açılması, əhali sıxlığının çox olduğu yerlərdə mərhələli şəkildə açılmalara getmək həm də bu prosesi idarə olunan edir. Ümumiyyətlə, karantin tədbirlərinin məqsədi, məramı ondan ibarət deyil ki, hansısa bir virus infeksiyası, konkret olaraq koronavirus, yeni koronavirus infeksiyasını biz sonlandırırıq bununla. Karantin tədbirləri ilə biz prosesin nəzarətdən çıxmasının qarşısını alırıq və idarə olunan hala salırıq və xəstəxanalarımızın səhiyyə sisteminin bu sahəyə yüklənməsinin qarşısını alırıq. Və karantin tədbirlərinin yumşaldılmasında da məqsəd və yaxud yumşaldılması o demək deyil ki, artıq virus bitmişdir, yoluxmalar sona çatmışdır. Biz karantin tədbirlərini götürdük, artıq hər kəs normal həyatın yaşaya bilər fikri çox yanlış və kökündən yanlış yanaşmadır. O baxımdan mərhələli şəkildə və prosesləri statistikanı analiz edərək dövlət sonraki yumşaldılma tədbirlərini edəcəkdir. Və təbii ki, dediyimiz kimi, ictimai yaşayış müəssisələrinin artıq yerində xidmət göstərməsi fevralın əvvəllərinə planlaşdırılır. Təbii ki, mərhələli şəkildə digər məsələlərin də fəaliyyət göstərməsi olacaqdır. Və burada bir mühüm əmrlə də qeyd edək ki, peymətləmənin başlanması artıq bizim rahat şəkildə bu proseslərə, açılımlara rahat şəkildə getməyimizi daha da asanlaşdıracaqdır.
Peyvənd məsələsi demişəm. Mən bilirəm ki, siz peyvənd olunmuşsunuz. Və peyvənd olunmuş bir şəxs kimi sizin ümumi vəziyyətiniz mənə maraqlıdır. Peyvənd olundunuz. Özünüzü necə hiss elədiniz? Nələr baş verdi? Burada məhz həmin o peyvənddən sonra özünüzü tam arxayın hiss eləyə bilirsinizmi ki, mən artıq yoluxmaram? Bu hisslər mənə maraqlıdır. Mən tam səmimi şəkildə, həm də bilirsiniz, canlı yayımda olundu peyvəndimiz. Burada əhaliyə həm müəyyən bir mesajın verilməsidir. Yəni, həm tibisi kimi, həm səhiyyə komitəsinin üzvü kimi. Həm də biz hər birimiz öz sağlamlığımızı qorumalıyıq. Öz sağlamlığımızı qorumaqla yanaşı, sağlamlığımızı qoruyaraq digər insanların sağlamlığını qoruyuruq. Burada mühüm məsələ ondan ibarətdir ki, əgər biz peyvəndləmənin önəmini insanlarımıza bir tibbisçi olaraq deyiriksə, təbii ki, mən bir informasiya kanalında verilişdə iştirak edərkən jurnalistin mənə verdiyi sual ondan ibarət oldu ki, siz peyvənd olunmuşsunuzmu? Yəni, doğru və dolğun sualdır. Təbii ki, o zaman olunmamışdır. Növbəti gün mən peyvənd olundum. Yəni, burada məsələ ondan ibarətdir ki, insanlarımız tam şəkildə bilməlidir ki, təbii ki, insanlarımızın böyük əksəriyyəti inanır ki, tam əmindir ki, ölkəmizin atdığı, ölkə rəhbərliyinin atdığı sağlamlıq istiqamətində addımlar hər biri bizim insanlarımızı qorumaqdan ötürdü. Ancaq hər birimiz insan olaraq, mən də ora daxil olmaq şərti ilə istənilən bir inyeksiyanın, istənilən bir tibbi müdaxilədən həyəcan keçirdirik. Bu, təbii olan bir şeydir. Amma bu həyəcanı şüurlu şəkildə analiz etdikdən sonra, bizə nə qədər önəmli olduğunu analiz etdikdən sonra təbii ki, atmalıyıq. Mən sizə bir maraqlı bir fakt qeyd edim ki, peyvəndləmədən öncə təbii ki, bütün müayinələr olunur. Mən bir qədər arterial təzyiqin bir qədər cüzi yüksəlməsi məndə müşahidə olundu. O da təbii ki, həyəcanla bağlıdır. Hər bir insan üçün bu həyəcan keçərlidir. Ancaq buna baxmayaraq peyvəndimiz olundu və hətta ondan sonraki gün ərzində mən ümumiyyətlə peyvənd olunmasındakı bir problemi belə hiss etmədim. Hətta bəzən başqa inyeksiyalar olunanda yerində müəyyən bir ağrı hissiyyat olub. Yəni, heç mən onu da müşahidə etmədim. Sadəcə olaraq, müəyyən bir sutqa ərzində çox cüzi olaraq müəyyən bir yorğunluq hissi olur və o da keçib gedir. Hal-hazır ki, müddətdə artıq üçüncü günə keçir peyvənd olunduğumuzun heç bir narahatçılıq. Mən ümumiyyətlə, nə hərarətin bəzən belə bir məlumatlar var ki, hərarətin subfebril, yəni 37 bir istiqamətində olması müşahidə oluna bilər, müəyyən bir yorğunluq, əzərlərdə ağrı ola bilər. Yəni, mən onların heç birini də hiss etmədim. Və sizə də qeyd edim ki, mən deputat seçildiyim Sumqayıtda insanlardakı mən sorğu da apardım, yəni tibbisçilər arasında heç birində çox ciddi bir narahatçılıq müşahidə olunmadı. Heç bir peyvənd icra etmiş şəxsə bir müşahidə olunmadı və buradan da mən bir məsələni də qeyd etmək istəyirəm. Bunun üçün də müəyyən bir sənət verilir peyvəndin olunması. Pasport şəklində deyil, bizdə kağızdaşıcıda buyurulmuşdur. Bu da həm də bir növ insan üçün bir yaddaş rolunu oynayır. Burada peyvəndin olunduğu tarix qeyd olunur və növbəti dozanın alınması tarixi qeyd olunur. Növbəti mərhələmiz. Çünki, bəli, immunitetin tam formalaşması üçün iki dozada peyvənd alınmalıdır. Və mən buradan bizim insanlarımıza bir məsələni də tam aydın olsun deyə qeyd edirəm ki, yəni Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri qeyd edir ki, peyvəndlərin olunmasında ölkələr arasında o qədər bərabərsizliklər mövcuddur ki, bir üçüncü dünya ölkəsinə cəmi 25 doza peyvənd göndərmək mümkün olmuşdur. Həm istehsal baxımından məhdudiyyət vardır, həm də maddi baxımından məhdudiyyətlər vardır, yəni ölkələrdə. Bu baxımdan Azərbaycanın bu istiqamətdə birinci addım atması, ölkə rəhbərinin bu məsələyə, Cənab İlham Əliyevin, xanım birinci vitse-prezident Mehriban Əliyevanın bu məsələyə çox diqqətlə və çox həssas yanaşması bizi o aparıcı ölkələrin sırasında olmasına gətirib çıxardı. Biz peyvəndləməni ilk icra edən böyük dövlətlər sırasında edirik. Yəni, o sırada yer alır. O sırada yer alır. Bu çox önəmli bir şeydir. Və mən bir maraqlı bir faktı da sizə qeyd edim ki, bir ölkənin hərbi sistemində çox yüksək vəzifə tutmuş bir şəxs peyvəndləməni ilk öncə icra etdiyinə görə, hətta ona qarşı iradlar var ki, niyə görə ayrı seçkili edərək siz birinci peyvənd olunursunuz. Yəni, burada bizim digər ölkələrdə insanlar peyvənd olunmaq üçün artıq müəyyən bir sanki yarışa da girmişlər. O baxımdan bu çox mühüm bir məsələdir. İnsanlarımız hər biri bu məsələdə yaxından iştirak etməlidir. Amma bu yaxından iştirak etmək necə olmalıdır? Bizim peyvənd strategiyamıza uyğun şəkildə. Peyvənd strategiyası ondan ibarətdir ki, ilk öncə tibbi işçiləri olunacaq, çünki sıx kontakta olurlar. İkinci mərhələdə
yaş məhdudiyyəti məyən 65 yaş üstü və digər sıx əhali kütləsi ilə kontakta olan qruplar sonraki istiqamətdə mərhələ-mərhələ hər bir şəxs burada iştirak edəcək. Burada iştirak etmənin mühüm önəmi ondan ibarətdir ki, biz peyvəntləmə vasitəsilə yoluxma riskimizi daha minimum indiririk. Burada bir sual da meydana çıxa bilər ki, artıq peyvəndi icra etdiyimiz gündən biz qorumadayıq. Yox, bu müddət ərzində bir qədər gözləməliyik. Yəni birinci həftə ərzində tədricən immunitet formalaşır. İkinci həftəyə keçdikdən sonra artıq müəyyən bir formalaşma gedir. İkinci dozadan sonra bəli, insan rahatlıqla artıq koronavirusla mübarizədə daha önəmli bir mərhələdə olduğu bir mərhələyə gəlib çatır. Yəni bu baxımdan bizim insanlarımız yenə də bir qədər səbirlə, hətta peyvənd olunmuşlar da o qoruma tədbirlərini bir müddət riayət etməlidirlər ki, biz bu prosesin ötəsindən gələk və bu prosesə qalib gələk. Deməli, çox maraqlı bir əsnəsi vəziyyət yaranır. Sərt karantinin bir sıra məqamları yumşaldılır və bir qədər biz görmüşük ki, yumşalma baş verəndə rəqəmlər qalxmaq istəyir, amma ikinci tərəfdən biz kütləvi peyvəndləşməyə başlayırıq. Bu, xəstəliyin üstünə pandemiyasının növbəti hücum əməliyyatımızdır, hər bir nöqtəyə nəzərdən baxsaq. Və belə olan halda, proqnoz olaraq, demək olarmı ki, məhz peyvəndləşmə, yumşalma fonunda rəqəmlərin artmasının qarşısını ala bilər. Bəli, çox doğru və yerində bir fikirləri sürdünüz. Peyvəndləmə həqiqətən də yumşaldılmalara həm də bir təkan verəcəkdir. Daha karantin tədbirlərinin yumşaldılmasında bizim inamlı şəkildə addımlar atmağımıza gətirib çıxaracaqdır. Çünki dediyimiz kimi, yoluxma nəticəsində immunitet əldə etmiş insanlarımızın müəyyən bir sayı vardır. Sonradan dediyimiz kimi, prosesi silinmiş formada keçirilən insanlar müəyyən immunitet qazanmışdır. Artıq biz peyvəndləmə ilə tibb işçilərində bu prosesi, bu zəncirdə tibb işçiləri istiqamətində qırırıq. Sonraki insanlarda da bu prosesi qırırıq. Və bilirsiniz ki, cəmiyyətdə pandemiyanın artıq sürətinin aşağı düşməsi və riskli faktorların aradan qaldırılması üçün rəqəm 70% immuniteti olmuş insanların olmasıdır. Yəni, biz nəzərə alsaq 60-70% rəqəmini götürdükdə, Azərbaycanda 6 milyon-7 milyon insanın immunitetinin olması bizim üçün əminlik yaradır ki, bu prosesdə tamamilə ötəsindən gəlmişik. Amma statistik məlumatlar, elmi araşdırmalar onu göstərir ki, 40% immunitet formalaşmış insanlar varsa, artıq pandemiyanın sürəti aşağı düşəcəkdir. Yəni, artıq o risk faktorları böyük ölçüdə aradan qalxmış olacaqdır. O baxımdan peyvəndləmə də burada çox mühüm rol oynayacaq və mən sizə qeyd edim ki, həqiqətən də son bir neçə gün ərzində peyvəndləmənin sürəti çox yüksək səviyyədə gedir. Yəni, mən həm bölgələrdəki məlumatlarla tanışam, həm konkret olaraq konkret bölgədəki məlumatlarla tanışam. Yəni, sürətlə gedir, insanlarımız bu məsələdə çox yaxından iştirak edirlər və burada həqiqətən də səhiyyə strukturlarının, təbibin, səhiyyə nazirinin bu işi təşkili istiqamətində çox operativ addımlar atmasında biz müşahidə edirik, bunu da qeyd etməliyik. Yəni, zamanla artıq bu proses sürəti daha da sürətlənəcək və biz dediyimiz o, siz dediyiniz o zəncirin qırılmasında çox mühüm bir addım atmış olacaq. Deməli, konkret olaraq 3 məqam. Dizinfeksiya, məsafə, maska, plus peyvəndləşmə. Bərabərdir rəqəmlərin kəskin aşağı düşməsinə. Bəli, kəskin aşağı düşməsinə və bir məsələ də ondan ibarətdir ki, peyvəndləmə həmin o proseslərin də artıq bizim o məhdudiyyətlərimizin də azalmasına gələcək. Mən bunu bu formulla tam razıyam və əlavə olaraq məhdudlaşdırma mötərizə içərisində dedikləriniz bərabərdir müsbət nəticələr. Həm də riyaziyyatçısınız, tək həkimi yox. Minnətdarım sizə, Müşfiq müəllim. Çox sağ olun. Sağ olun, minnətdarımı bildirirəm və sizə də çox dərin minnətdarımı bildirirəm ki, həqiqətən də bu maarifləndirmə prosesində kütləvi informasiya vasitələrinin rolu əvəz olunmazdır. Və insanlarımız da bu prosesə daha anlayışlı, daha düşüncəli şəkildə yanaşırlar. Çox sağ olun. Sağ olun. Millət vəkili Müşfiq Məmmədli ilə məhz karantinin yumşadılma məqamları və təbii ki, peyvəndləşmə barədə danışmaq və həqiqətən də nəzərə almaq lazımdır ki, yumşalma varsa, bunun maskanın üzdən çıxmasına heç bir aidiyyatı yoxdur. Hər bir halda maskalar üzümüzdə qalmalı, məsafəni saxlamalı və dizinfeksiyadan mütləq istifadə eləməli. Dizinfeksiya və təbii ki, peyvəndləşmə. Qətiyyən yaddan çıxarmaq olmaz. Salamat qalın, əsas oldu.